Macaristanın Azərbaycandakı Fövqəladə və Səlahiyyətli Səfiri Viktor Szederkeni Macaristanın Cənubqaz Zəhlisində iştiraki ilə bağlı mətbuat konfransı keçirib. Macaristanın da hazırda qoşulduğu Cənubqaz Zəhlisinin 2023-cü ildə tam istismara veriləcəyini deyən səfir jurnalistlərin suallarını cavablandırıb. Yes, well, again, uh we from the very beginning we supported all possible efforts that would diversify the energy supply. Başlanğıcdan bəri bütün mümkün işləri dəstəkləmişik. Bura enerji təchizatı, resurslar və s. daxildir. Çünki biz düşünürük ki, bu Avropanın enerji təhlükəsizliyi baxımından böyük bir məsələdir. Enerji təhlükəsizliyi milli təhlükəsizlik məsələsidir. Buna görə də biz bütün növ layihələri dəstəkləyirik. Cənubi Qafqaz dəhlizinin həyata keçirilməsini dəstəkləyirik. Bundan başqa Azərbaycanı bu layihəni uğurlu şəkildə tamamladığına görə təbrik edirik. Düşünürəm ki, bu enerji təhlükəsizliyi sahəsində nikbin inkişafdır. Qarşıda dayanan əsas məsələ Cənub Qaz dəhlizi ilə digər bütün marketlər arasında fiziki əlaqələr qurmaqdır. Düşünürəm ki, biz enerji resurslarını təmin etməliyik. Cənubi Qafqaz dəhlizindəki iştirakımızla bağlı biz bir sıra öhdəliklər üzərimizə götürmüşük. Tabii gaz bu mənbələrin bir növüdür. Bundan başqa Macaristan yaşıl enerji məqsədləri üçün bir vasitədir. Macaristan bunu həyata keçirir. I don't think we have security issues but energy supply is a national security issue because I think that we need to provide our households with reliable sources of energy. Səfir eyni zamanda bildirib ki, Azərbaycan və Macarıstan bərpa olunan enerji sahəsində, o cümlədən işğaldan azad edilmiş ərazilərdə əməkdaşlığı genişləndirməyə dair danışıqlara başlayıb. Bundan başqa səfir sit edər ki, Azərbaycan-Macarıstan münasibətlərinin hazırda siyasi, iqtisadi və mədəni sahədə yüksələn xətt üzrə inkişaf etdiyini və müştərək layihələrin hazırlandığını bildirib.